Hello dear students, salam əziz şagirdlər. Yenə mən, Günay müəllimə, sizinlə birlikdəyəm. Bu ildə ötən ilki kimi sizi dərslərinizdə geri düşməyə, zəif olmağa qoymayacağım. Biz birlikdə öyrənib, ən yaxşı şagirdlərdən olacaq. Hər birinizi 4-cü sinifə keçmək münasibəti ilə təbrik edirəm. Yeni tədris ilində hər birinizə uğurlar arzu edirəm, uşaqlar. Gəlin, uşaqlar, belə eləyək, dərsimizə keçək. Welcome to Happy Campers. Xoşbəxt düşərgəçilərə xoş gəlmisiniz. Gəlin birincini oxuyum, tərcümə edim. Daha sonra dinləməsini birlikdə dinləyərik. Hello, I am Sam. Give me a big smile. Salam, mən Sam'əm. Mənə böyük bir gülümsəmə ver, yəni mənim üçün gülümsə. I am Tom. We are in the Shutterbox Club. Mən Tom'am. Biz indi Shutterbox Club'ındayıq, klubundayıq. Uşaqlar, Shutterbox ona da deyim, nədir? Şəkillərə maraqlı olan insanlar, yəni şəkil çəkdirməyi xoşlayan insanlar. Bilirsiniz ki, indi hal-hazırda belə insanlar çoxdur. Şəkil çəkdirməyi xoşlayan insanların klubudur, klubu yəni. It's a camera club. Bu, kamera klubudur. Hi, I am Lisa. Salam, mən Lisa'yam. I like to be in photos. Mən şəkillərdə olmağı xoşlayıram. My name is Claire. Mənim adım Claire'dir. Wave to the camera. Kameraya əl sallayın. Uşaqlar, indi isə bunları dinləyək. Daha sonra isə bizim xoşbəxt düşərgəçilərimizin mahnısını dinləyəcəyik. Başlayaq. The Shutterbugs. I'm Tom. We're in the Shutterbugs Club. It's a camera club. Hello. I'm Sam. Give me a big smile. Hi, I'm Lisa. I like to be in photos. My name is Claire. Wave to the camera. Very good, dear students. Happy Campers mahnımızı dinlədi. İndi isə gəlin, mahnımıza da uyğun sözlərimizi tərcümə edək. Bildiyiniz kimi bu mahnı, bu musiqi bizim 1-ci, 2-ci, 3-cü sinif kitablarımızın da ilk dərsində var idi. Amma bir daha tərcüməsini xatırlayaqan. Clap your hands. Əl çırpın, əl çalın. And move your feet. Ayaqlarınızı tərpədin. Let's have fun. Gəlin əylənək. Dance to the beat. Ritmə uyğun rəqs edək. Happy campers everywhere. Xoşbəxt düşərgəçilər hər yerdə. Happy campers, hands in the air. Xoşbəxt düşərgəçilər, əllər havaya. Spin around. Ətrafınızda dönün. Move your feet. Ayaqlarınızı tərpədin. Hands up high. Əllərinizi qaldırın. Clap to the beat. Ritmə uyğun əl çalın. Unit 1, Lesson 1, on page 10. Bölmə 1, dərs 1, səhifə 10. Uşaqlar, başlayaqın exercise 1, yəni tapşırıq 1 ilə. Tapşırıq 1-də nələr var? Rəqəmlərimizdir. Bəli, biz 20-yə kimi rəqəmlərimizi keçmişdik. İndi isə 100-ə kimi keçəcəyik uşaqlar. Gəlin, burada olan rəqəmlərimizi deyək indi. 10, 10, 20, 20, 30, 30, 40, 40, 50, 50, 60, 60, 70, 70, 80, 80, 90, 90, 100, 100. Bir daha təkrar edək uşaqlar. 10, 20, 30, 40, 50, 60, 70, 80, 90, 100. Uşaqlar, indi isə birlikdə musiqi ilə dinləyək və daha sonra təkrar edək. Vocab, vocabulary, vocab, vocabulary, vocab, vocabulary, Larry. 10 10 20 20 30 30 40 50 Vocab, vocabulary, vocab, vocabulary, vocab, vocabulary, Larry. 60 60 70 70 80 80 90 90 100 Vocab, vocabulary, vocab, vocabulary,
Exercise 2. Tapşırıq 2. Listen and say. Dinlə və de. Uşaqlar, tapşırıq 2-də nə edəcəyik? Tapşırıq 2-də 1, 2, 3 dənə şəkil cütlükləri görürsünüz. Hər rəqəm olan 2 şəkildən birini ancaq deyəcək, neçə yaşı var deyə və siz də hansını eşidirsinizsə, ona uyğun A ya da B variantını dairəyə alacaqsınız. Mahnımızın adı nədir? Young and old. Gənc və yaşlı. How old is she? Onun neçə yaşı var? Yəni, o qadının neçə yaşı var? 30, 40, 50. 30, 40, 50. Biz orada hansını işləyəcəksə, onu dairəyə alacaq. Okay? Let's begin. Gəlin dinləyək. Young and old. Snapshot bizim balaca bir qrammatika hissəmiz var. Burada nəyə diqqət eləyəcəyik? Bəli, baxırıq ki, how old is she? O qadının və ya o qızın neçə yaşı var? She is 10. O qızın 10 yaşı var. How old is he? O kişinin neçə yaşı var? He is 99. Onun 99 yaşı var. Uşaqlar, burada biz nəyə diqqət edirik? Diqqət edəcəyimiz şey odur ki, she və he cinsləri. She qadına, qıza deyilir, he isə kişiyə və ya oğlana. Yəni, yaşından asılı olmayaraq she qadına, he də kişiyə deyirlər. Yəni, dördüncü tapşırığımızda exercise 4 on page 11, səhifə 11-də tapşırıq 4-də read and points answer. Oxu və cavabı göstər deyir. Biz artıq burada cavaba uyğun olaraq şəkli seçəcəyik. She və he cinsinə uyğun olaraq. How old is he? Onun neçə yaşı var? Yəni, burada he kişi cinsi olduğuna görə he is 30, onun 30 yaşı var və oğlan şəklini dairəyə alacaq. Karandaşla eləyin, uşaqlar qələmlə yox, karandaşla sadəcə eləyin. Və ya ikinci cümlədə how old is she? O qadının neçə yaşı var? She is 70. Onun 70 yaşı var. Yəni, burada da qadın şəklini dairəyə alırıq, she cinsi olduğuna görə. Üçüncüyə baxırıq. How old is he? Yenə də o kişinin neçə yaşı var? He is 88. Onun 88 yaşı var. Kişi şəklini dairəyə alırıq karandaşla. Cavabımız da budur. Yaxşı uşaqlar, diqqətli oluruq. He kişi cinsidir, yaşından asılı olmayaraq. Balaca oğlanla, yaşlı kişiyə kimi hamısına he deyirik. She qadın cinsidir. Yenə də yaşından asılı olmayaraq, balaca qız uşağından, yaşlı qadına, nənələrə kimi hamısına she deyirik. Okay? Keçdi tapşırıq 5-ə. Exercise 5 on page 11. Tapşırıq 5, səhifə 11. Point, ask and answer. Göstər, soruş və cavabla. How old is he? O kişinin neçə yaşı var? He is 99. Onun 99 yaşı var. Uşaqlar, burada da gördüyünüz kimi kiçik bir yerə nümunə yazılmışdı. Biz buna oxşar sualları öz ətrafımızda olan qadın və ya
kızlar için veya kişiler için, oğlanlar için sual verə bilərik və o formada da cavablarını ala bilərik. Bugünlük dərsimiz bu qədər uşaqlar. Videonu bəyənib, kanala abunə olub öz dostlarınızla paylaşmağı unutmayın. Goodbye, see you, have a nice day.